Müğənni Sevda Yahyayeva qatıldığı məclislərin birində yeni imici. Xüsusən saç düzümü ilə bəzilərinin ağız büzməsinə, bəzilərinin isə alnının qırışının açılmasına səbəb oldu. Sevda istirahətdən geri qayıdıb, bir işə başlayıb ki, nə başlayıb. Müğənni Sevda Yahyayeva yeni saç düzümünün ona yaraşıb-yaraşmayacağını düşünmədən bütünlüklə saçlarını stilist Anar Ağakişiyevə həval edib. Uzun illər idi ki, mən açıq rəngdə idim. Saçlarımın rəngi açıq idi. Yəni, birdən-birə rəngini dəyişmək, biraz harcısa çəkinirdim. Zəng vurdum Anar Ağakişiyevə dostuma. Dedim, Anar, mən saçımı istəyirəm dəyişmək. Dedi, gəl sabah. Belə bir dəyişiklik elədi, özümün çox xoşuma gəldi. İndi söylə görək, yelkənləri qaldırıb, qolları çırmalayıb, işə başlamısan mı? Yeni mahnı var, bir haradasa 2 həftəyə, yəqin 3 həftəyə təqdim edəcəm. Faiq müəllim Sücəddinovun bəstəsi, sözləri Nuriyə xanıma aiddir. Sevda Yahyayeva ilə olan geniş reportajı bu bazar saat 13-də şov məkan verilişində izləyə bilərsiniz.